Vətənimizin gözəlliyi, təbiətimizin gözəlliyi ilə danışdıq və vətənimizin uğurları, hər sahədə qazandığı nailiyyətləri bizi əlbəttə ki, sevindirməyə bilməz. Təbii ki. Biz onunla fəxr duyuruq və böyük sevinç hissi keçiririk. Onlar arasında bizim gənc alimlərimiz də var. Onların nailiyyətlərini, onların uğurlarını biz xüsusi qabartmağa çalışacağıq. Bir neçə saniyə sonra sizə təqdim edəcəyimiz söhbətlərdə. Bu məqsəddə hətta bizim qonağımız da var. Studiyamızın qonağı da var. Azərbaycan Milli Elmlər Akademiyası Aşkarlar Kimyası İnstitutunun əməkdaşı, kimya üzrə fəlsəfə doktoru Əfsun Sucayev bu səhər bizim qonağımızdır. Sabahınız xeyir. Sağ olun, xoş gəlmisiniz. Gəlin keçid alaq bizim gənc alimlərimizin beynəlxalq müstəvidə əldə etdiyi uğurlar. Əlbəttə ki, yerli səviyyədə bizim bir çox alimlərimizin, gənc alimlərimizin yaradıcılığı ilə, fəaliyyəti ilə biz tanışıq. Amma onlar nə dərəcədə beynəlxalq arenada uğur qazana bilirlər və beynəlxalq müstəvidə onların nailiyyətlərinə nə cür yanaşırlar, nə cür onları qiymətləndirib dəyərləndirirlər? Bu haqda istərik siz məlumat verəsiniz. Çox sağ olun, çox düzgün qeyd elədiniz ki, son illər Azərbaycan alimləri də o cümlədən mənim təmsil olunduğum kimya sahəsində, kimyaçı gənc alimlərimiz də çox ciddi, mühüm nəticə hesab olunan uğurlara, nailiyyətlərə imza ata bilirlər. Bu da qeyd etdiyiniz kimi təkcə yerli tədqiqatlarla mümkün deyil. Bunun üçün mütləq beynəlxalq səviyyədə tədqiqatlar aparıb və o mühüm nəticələri əldə edib. Yəni, əldə etmək kifayət etmir, onu beynəlxalq aparıcı elm mərkəzləri tərəfindən qəbul etdirmək lazımdır. Yəni, bugün istər fundamental olsun, istərsə də tətbiqi yönümdə hər hansı bir tədqiqat işini aparan şəxs, əgər mühüm nəticə əldə edirsə və bu mühüm nəticəni dünya səviyyəsində, dünyanın aparıcı elm mərkəzləri, onu qeyd edirlər ki, elm metrik göstəricilər üzrə aparıcı jurnallarda məqalların dərc olunması, nüfuzlu məqalların dərc olunması və bu məqalları olan istinadlar. Bəs onlar o çıxışı nə cür tapırlar? Tutaq ki, gənc alimlərimiz hər hansı bir uğur əldə edib və onu istəyir ki, beynəlxalq səviyyədə tanıtsın. Bunun üçün o hansı vasitələrdən istifadə edir? Təbii ki, burada alimdən kompleks işləmək tələb olunur. Yəni, o ilkin olaraq təbii ki, bu xarici dil biliklərinə malik olmalıdır. Əlaqə qurmaq bilik və bacarıqları özündə ehtifa eləməlidir, axtarışda olmalıdır. Mən konkret olaraq öz üzərimdə bir nümunə ilə bu məsələyə aydınlığı gətirmək istəyirəm. Mənim çalışdığım Aşkarlar Kimyası İnstitutu neft və neft məhsullarının üzərində tədqiqatlar aparıb, onların istismar, neft məhsullarının istismar müddətini artıran əlavələr deyirlər ki, biz ona Aşkar da deyə bilirik, əlavələrin alınması ilə məşğul. Yəni, bu yöndə, bu istiqamətdə tədqiqatlar aparırıq. Biz həmin tədqiqatlarda, xüsusən antioksidant, yəni oksidləşmənin, o istənilən sükü materialları istifadə olunursa, o kənar təsirlərdən, yəni ekoloji mühitlə təmasda olur deyə kənar təsirlərdən bu oksidləşmə məhsulları istismar müddətini başa vurur. İndi lazımdır ki, bunun istismar müddətini artıraq. Çünki biz neft ölkəsiyik, neftdən müxtəlif sükü materialları alırıq. Onun da tədqiqatları gedirmi? Bəli, çox ciddi tədqiqatlar gedir. Düzdür, bugün mənim təqdim etmək istədiyim mühüm nəticələr biraz kənara çıxmadı. Yəni, bu konkret olaraq aşkarlar və neft məhsullarının bağlı deyil. Amma bizim institutda bu istiqamətdə çox ciddi nəticələr aldı olunur. Elə bircə farklı mən deyə bilirəm ki, məsələn, bugün biz bilirsiniz ki, bizim çıxarılan neft Bakı, Tiblisi, Ceyhan kəməri ilə daşınır. Onun axmaq sürətini artırmaq üçün, məsələn, ilk dəfə depressator aşkarı alınıb ki, və həm də onun istismar müddətini artırmaq üçün o, məhz bizim institutda, bizim alimlər tərəfindən alınıb. Bu il, hər il 300 ton bu Azərbaycan Dövlət Neft Şirkətinin sifarişi əsasında istehsal olunur, 300 ton. Və o, boruya daxil olur ki, o da neftin axın sürətini artırır. Məsələn, sizin institutun nailiyyətləri öz yerində, bax, kənardan bir müşahidəçi kimi, alim kimi, hansı sahələrdə bizim gənc alimlərimizin daha çox işlədiyini, uğur qazandığını, tədqiqatlarının effektiv nəticəsinin olduğunu siz müşahidə edirsiniz? Demək olar ki, əhatə edir bu kimya, molekulyar biologiya, botanika sahəsində, geologiya, geofizika sahəsində bizim gənclərin çox ciddi uğurları var. Bu, hər il açıqlanan o mühüm nəticələrdə də öz əksini tapır. Onlar çox geniş şəbəkə yarada bilir xarici həmkarları ilə və o nəticələr ki, artıq yerli, belə götürsə, yerli bazarı yox, xarici bazarı, xarici həmkarları maraqlandırır. Xarici, o aparıcı universitetlərdə, elm mərkəzlərindən olan
təkliflər var ki, bizim gənc alimlərlə birgə iş əsnasında onlar çox gözəl bir əməkdaşlıq, beynəlxalq laboratoriyalar, beynəlxalq əməkdaşlıq qrupları yaradıb və onlar kifayət qədər bizim həm dünya elminə, həm Azərbaycan elminə böyük töhfələr verir. Məncə bu çox qürurlandırıcı və sevindirici bir məqamdır bizim gənc alimlərimizin həm yerli, həm də beynəlxalq səviyyədəki uğurları. Əfsun müəllim, mən istərdim sizinlə birlikdə həm gənc alimlərimizin, həm bütün azərbaycanlıların böyük həvəslə və istəklə gözlədiyi bir məqamı çatdıraq. Bizim hər birimizin arzusu əlbəttə ki, nə vaxtsa torpaqlarımızın geri qaytarmağımız və Şuşa qalasına birlikdə səyahət etməyimizdir. Biz istərdik, virtual da olsa, indi hal-hazırda Şuşa qalamıza səyahət edək. Bununla bağlı hazırladığımız süjet var. Gəlin sizinlə birlikdə bu süjetimizə baxaq. Şuşa tanrının